Şəhriyarımızın cənnətdəki yoluna toplaşmışıq. Hər kəsə öz adımızdan təşəkkür edirik ki, yaxından, uzaqdan şəhidimizi sayıb, hörmət edən, valideynlərlə hörmət bəsləyən şəhid ailələri başda olmaqla, qazi qardaşlarımız, burada sənət dostları, yəni sənətçi qardaşlarımız, hacılarımız var, din əhli var. Allah hamımıza can sağlığı versin, çox sağ olun. Artıq ənənəvi olaraq hamı bilir ki, yəni bütün şəhid ailələrində çoxsunda bacardığımız qədər Əhməd qardaşla mən də öz yazdıqlarımızı, ürək sözlərimizi, duyğularımızı dəftərlərə, vərəqlərə köçürdürük. Çox danışmayacağım. Ruhu şad olsun, halinə bacı. Allah səbir versin, Allah ailəsinə, evladına can sağ versin, sizlərə ömür versin, qardaşına ömür versin ki, daima şəhidimizi yaşadasınız. Yəni, necə ki, bir xalq olaraq borcumuzdur yaşatmaq bütün şəhidlərimizi. Əhməd qardaş, istərdim bir şiir deyəm. Buyur, buyur. Sensiz oğlum daha gülmür ananın yaşlı gözü. Məzarın üstə laylay oxumaqdan qutarıb yoxdur sözü. Bitirib yaddaşını tanımayır kimsələri, yaradan rəhm eləyir, unutmayıb bircə səni. Küsüb hər kəsdən oğul, dolanır tək başına, batıb tam varlığı ilə o qədərsiz yaşına. İndi tək şeylə alır təsəllisin dərdli ana. Oğlunun məzarı üstə danışır daşla ana. Oğlunun məzarı üstə danışır daşla ana. Sevgi güneşiydi sənin gözlərin. Xumar baxışın üçün darıxdım oğlum. Getdim gedəni boş qaldı yerin, uca boyun üçün darıxdım oğlum. Səmaya baxaraq səni anıram, gecə ulduzlardan səni soruram. Boynumu bükərək tənha qalıram, isti nəfəsin üçün darıxdım oğlum. Şəfqətinə bürünsün xəyallarım, sevginlə silinsin göz yaşlarım, bahara dönüşsün qara qışlarım, şirin sözlərim üçün darıxdım oğlum. Çətinliyi, hər əngəli aşaraq, sənin varlığınla xoşbəxt yaşardım. Beşiğin başında laylay qoşardım, mələk siman üçün darıxdım oğlum. Mələk siman üçün darıxdım oğlum. Gör necə sakitcə uzanmışam mən, gəl oxşa saçımı, tumarla ana. Oğlum deyərək əzizlə məni bağrına basaraq, ağla ayana. Vidalaş son dəfə gəl öp alnımı, yu gözün yaşı ilə axan canımı, kanlı el aldı bir canımı, Səmikmə, bilirəm yerin cənnətdir, Tanrı nəfəsdəsin ki, onu da etdik. Demə ki oğlum, demə ki şəhidlərim, demə ki səvimin çox, lakin qismətin belə